Bugün Milli Televiziya ve Radio Şurasının iclası keçirilib. İclasda televiziya ve radio yayımı sahəsində mövcud vəziyyət müzakirə olunub. Lider TV ve Radio Azərbaycan MMC'nin müflisləşməsinin məhkəmənin qanunu qüvvəyə minmiş qətnaməsi ilə təsdiq olunduğunu nəzərə alaraq, Milli Televiziya ve Radio Şurası Lider TV ve Radio Azərbaycan MMC'yə Ümumi Respublika Televiziya ve Radio Yayımı üçün verilmiş 19 yanvar 2018-ci il tarixli 169 qeydiyyat nömrəli lisenziyanın qüvvəsinə xitam verilməsi və Lider TV, Radio Azərbaycan MMC'nin televiziya və radio yayımının 1 iyun 2021-ci il tarixdə saat 00:00-dan etibarən dayandırılması barədə qərar qəbul edib. İclasda həmçinin Dalga TV Peyk televiziya yayımının ardıcıl olaraq 30 gündən artıq müddətə həyata keçirilmədiyini, Mingəçevir TV və ARB Ulduz Regional televiziya yayımının 1 il ərzində 60 gün əsassız həyata keçirilmədiyini nəzərə alaraq, bu televiziya yayınlarının lisenziyalarına xitam verilməsi barədə müvafiq qərarlar qəbul edib.